Təbrizdə bələdiyyə məmurları bazar satıcılarına qarşı zor tətbiq edib. Bu barədə görüntülər sosial şəbəkələrdə yayılıb. Görüntülərdən aydın olur ki, bələdiyyə məmurları satıcılarla əlbəyaxa davaya çıxıblar. Təbrizlilər qeyd ediblər ki, İranda tez-tez bələdiyyə işçiləri xalqa qarşı zorakılıq sərgiləyir. Lakin onlara qarşı heç bir tədbir görülmür. Həmin görüntüləri təqdim edirik. Dur beni var bizi içmeyi daha ne kıyım?